18 yaşımda uzaq məsafədən münasibətim var idi. Buna baxmayaraq bir-birimizi çox sevirdik. 3 il sevgili olduq, ailələr də razı idi. Bir müddət sonra oğlan mənlə soyuq davranmağa başladı. Bunun səbəbi podruqamın mənim haqqımda yalan danışmağı idi. Sən demə, qızın gözü mənim sevgilimə düşübmüş. O da hər şeyə inanırdı. Mən nə qədər başa salsam da mənə inanmadı. Mən onu hər şeydən çox sevirdim, amma o isə ayrılmaq qərarı verdi. Aradan bir müddət keçəndən sonra öyrəndim ki, mənim podruqamla sevgili olublar. Mən bu xəbəri eşidəndə özümə gələ bilmədim. Anam və bacım yanımdaydı. Anam mənə bir oğlanın məndən xoşu gəldiyini dedi, amma mən isə istəmirdim. Heç kəsə inanmırdım. Ağlım da həmin oğlanda qalmışdı. Razı oldum, danışdıq. Aramızda münasibət yarandı. İndi çox xoşbəxtəm, amma mənə o yazır. Yalvarır ki, barışaq, amma mən isə onu istəmədiyimi dedim. Nişanım olacaq dedim. Mənə bir şans ver dedi. Mən isə gecdir deyib bloka atdım. Artıq biz yaxın zamanlarda ailə həyatı qurmaq istəyirik. Siz olun, heç bir sirrinizi xoşbəxt olsanız belə podruqanıza deməyin.